Akşamınız xeyir olsun, hər vaxtınız xeyir olsun. İkinci həyat verilişini mən hamınızı salamlayıram. Və ikinci həyat verilişində hər dəfə bizə lazımlı mövzuları toxunuruq. İnsanlar bizə gəlir, müraciət edir, bizim qəhrəmanlarımız olur. Biz onlara çalışırıq, yardım eləyək. Mən qonaqlarımı təqdim eləmək istəyərdim burada əyləşən. Azər Allahverənov, sosial məsələlər üzrə ekspert. Qalib Toğrul, İqtisadi Təyqatlar Mərkəzinin sədri. Ruslan Vəliyev, hüquqşünas. Manaf Ağayev, sevilən müğəllimiz. Qismət Məmmədzadə, müğəllimiz. Təmiz Dünya Qadınları Yardım İctimai Birliyinin hüquq müdafiəçisi Məlahət xanım Nəbiyeva. Hər biriniz xoş gördük. Bəli, Ruslan bəy, buyurun. Bilirsiniz, problem nədədir? Problem ondadır ki, hər bir şəxs mənim düzgün gedirədir. Hər bir şəxs əgər işləmirsə, o adam həmən məşğulluq idarəsində, məşğulluq mərkəzində işsiz kimi, iş axtaran kimi qeydiyyat alınmalıdır. Yaxşı, bax, nəyə görə vermək bilər? Və çox bir halda vətəndaş ora qeydə alınır və müəyyən müddət ərzində ona iş təklif olunmadıqda ona müavinət verilmədi. O müavinət yazılır, ancaq verilmir. Niyə? Orada yəqin subyektiv maraqlar var, kimsə. Yəni ki, pul verilməz, hörmət eləməz. Pul ayrılır, verilmir. Sonradan da ünvanlı sosial yardım təyin olunanda orada arayış alır ki, bu adam işsizlik müavinatı. Yəni, o ünvanlı sosial yardım bayaq düzgün vurgulandı ki, müavinat təyin olunanda ailənin bütün gəlirləri hesablanır. Və ikisi də həm məşğulluq idarəsi, həm də ki, o Əmək və Sosial Müdafiə Nazirliyinin tərkibində olan bir qurumdur. Yəni, oradan bir daxili məhdub alır ki, bu adamı işsizlik müavinəti hesablanır və o hesablandığı üçün avtomatik olaraq bunun ünvanlı sosial yardım aşağı düşür. Anladım. Amma vətəndaş onu almır. Anladıq. Dinləyin, xahiş edirəm. Birinci növbədə valideynlərin borcu. Əgər uşağı saxlamaq birinci növbədə yəni gedirdik ki, birinci uşağı saxlamağa onun valideyni borcu. Saxlamalıdır. Yəni, o aliment almalıdır. Uşağın saxlanmalıdır. Əgər könüllü uşağı saxlanmasında iştirak edə bilsə, bu məhkəmə qaydasında, məcburə qaydasında aliment şəkilində alınmalıdır. Bu bir. İkincisi, sosial yardım bayaq nazirliyin əməkdaşı gedilədi. Var müavinatlar, var yardımlar. Müavinat, 11 növ müavinat növü var. Demək, aylıq verilən. Bir də ki, 3 növ, 1 dəfəlik müavinat növü var. Bir də var ailələri təyin olunan yardım. Bilirsiniz, yardım o ailələr təyin olunur ki, onların gəlirləri ehtiyac meyarından aşağıdır. İstər dövlət işini işləyən adam olsun, istər qeyri-dövlət sektorunu işləyən. Yəni, bunun gəliri varsa, bu qeydə alınmalıdır. Və o məşğulluq, ünvanlı sosial yardım təyin edilən komissiya, onlara belə bir səlahiyyəti var ki, onlar gəlirlər yaşayış yerinə, vətəndaşın yaşadığı yerə və qonşulardan şifahi qaydada soru keçirlər. Əgər müəyyən olunsa ki, bu adam başqa yerdə işləyirsə qeyri-rəsmi, o nəzərə alınır. Və heç kəs deyə bilməz ki, mən dövlət işində işləmirəm deyən, amma başqa bir yerdə, özəl sektorda işləyirəm, yaxşı gəlirim var, mənə dövlət sosial yardım verməlidir. Bu, düzgün fikri deyil. O ki, qaldı xanımın məsələsində amma. Sosial yardım, ünvanlı sosial yardımına imtina etməyin əsaslarından biri də vətəndaşın heç bir üzülü səbəb olmadan işləməməsidir. Yəni, vətəndaş əgər işləmirsə, ona sosial yardım təyin olunmur. O qeydiyyata alınır işsiz kimi, iki dəfə o iş təklifi olunur, iki dəfə işdən imtina etdikdə artıq onu çıxardılar o siyahına və ona ünvanlı sosial yardım verilmir. Yəni, hər kəs fikirləş... Mən düşünürəm ki, burada alqışlar olmalıdır. Siz yol nəqliyyat hadisəsi zamanı xəsarət almışsınız. Qaradağda. Onunla bağlı sizə xəsarət yetirən şəxsdən bağlı. Heç bir kömək olub. Məhkəməyə müraciət elədiniz, pul tələb eləmə, zərər dəymiş, zərər. Yox, necə olubdu? O vaxtı mən ayağa qalxanda 3 il yataqda qaldım. Bakıda mən yatdım 3 ay. Ondan sonra getdim rayonda 3 ay yataqda qaldım əməliyyatlar. Hamısı ailəm elədi onu. Yeri gəlmişkən demək istəyirəm ki, bizim bir mövzumuz olacaq. Yol qəzalarına bağlı İradə xanım, biz sonra dəvət edəcəyik, daha ətraflı danışacaq. Amma mən qaydamaq istəyərdim ki, Ruslan bəy, İradə xanım ala bilərmək yardım? Bilirsiniz, səhhətə dəymiş zərərlə bağlı məhkəməyə müraciət etmək hüququ hər bir şəxsin olduğu kimdə, onu qeyd etmək istəyirəm ki, onunla bağlı iddia müddəti yoxdur. Şəxs istənilən vaxt bundan bağlı müraciət edir. Bildiyiniz kimi, hər hansı bir məsələlərlə bağlı iddia müddəti nəzərə tutulmuşdur. Bununla bağlı iddia müddəti yoxdur. Xanım istənilən vaxt onunla bağlı müraciət edə bilər. Yenidən müraciət edə bilər. Müraciət edə bilər və
ona dəymiş xəsarəti ona xəsarə etmiş şəxsdən pul ya maddi ya mənəvi zərər kimi ala bilər. Yaxşı, bəs sosial yardım ala bilər mi? Sosial yardım bilirsiniz, sosial yardım hər bir şəxs ala bilər, amma onun məbləğindən söhbət gedir. Əgər xanım müavinət alırsa, 50-lik 50-yə görə müavinət alırsa, təbii ki onun bütün o gəliri kimi hesablanır. Xanımın əgər ailədə olub nigahda olubsa, onun uşağı varsa, yoxsa, yəni onlar hamısı ailənin tərkibi müəyyənləşdirilir və həmin komissiya tərəfindən ailənin orta gəliri hesablanır. Ailənin orta gəliri hesablandı. Əgər ailənin orta gəlirinin məbləği ehtiyac meyarından aşağıdırsa, ehtiyac meyarına qədər olan məbləğdə ünvanlı səsəl yardım alınır. Alimentin alınması üçün tələb olunan sənədlər uşaqların doğum haqqında şəhadətnaməsidir, ananın şəxsiyyət vəsiqəsinin surətidir. Bir də lazım olanda əgər vətəndaşda yoxdursa, biz özümüz Məlahət xanım təsdiq edir. Özümüz Daxili İşlər Nazirliyinə soru göndərir, cavab deyin yaşayış yerinə ya araş ya da ki araş. Onun şəxsiyyətini təsdiq edən sənədin MAPS arayışı deyilir. Ayrı, xanım, siz öz uşaqlarınızın doğum haqqında şəhadətnaməsi almaqdan ötürü hara gedirsiniz? Kifayət edir. 3 dənə sənəd lazımdır. Ananın şəxsiyyət vəsiqəsi, uşaqların metrikası. Və mən bir şey də qeyd eləmək istəyirəm ki, əgər baxın, mənim məhkəmə işim var, Və Ruslan bəy mənə gündə deyir ki, bu sənəd lazımdır, o sənəd lazımdır, o sənəd lazımdır. Hamısı gəlir Ruslan bəy axtarmır. Mən gedirəm özüm, onları istəyirəm. Çünki mənim marağım var ki, mənim işim getsin. Və salam. Uzatsınlar, bu mənim siz verilişdən sonra, müraciət edin bizə. Biz sizə heç bir sənəd istəmədən sizin məsələnizi verəcəyik. Aha, qısa aradan sonra yenidən sizinlə bərabər olacağıq. Əslində olmalıdır görəsən, Ruslan bəy? Əgər şəxs yəni, müharibədə iştirak edibsə qanun əsaslarından və orada hər hansı aldığı xəsarət qeydi alınıbsa qeydi alınıb mı sizdə? Ondan bağlı. Bəli, orada elə bir ki, mən o yox, konkret deyək, qeydi alınıb mı? Bəli, papanın da psixiatri deyə atmışım. Aha. Sənədlər toplanmışsınız mı, hansı bir sənədlər? Yox, sizin o müharibədə aldığınız xəsarət, sırf müharibədə aldığınız, yəni qeyd olunubdur ki, müharibə şəraitində aldığınız. Mən ora kontuziya ilə gəlmişdim, bə papaniyə qoşmuşdum. Qeyd olunub sənədlərdə? Kontuziya, yəni müharibə şəraitində olub da sizi. Əlbəttə orada olub. Siz hansısa bir birləşmələrin tərkibində vuruşubsunuz döyüş bölgəsində? Bəli, bəli. Yəni onu təsdiq edən sənədlər var? Sənədlər papanın da hospitaldaydı. Aydındır. Var da, yəni oradan sizin o papayla göndəriş var o döyüş sizin təhkim olunduğunuz birləşmədən? Elə bir ki... Yaxşı, mən bir dəqiqə, biz vaxtımız çox azdır, bir dəqiqə. Mübariz müəllim, ümumiyyətlə, neçə ildir keçib, dərdən müharibədə, bir 20 ilə yaxın keçib, elə deyilmi? Yaxşı, siz heç vaxt müraciət eləməmsiniz? Xeyr. Niyə? Həm biraz əsəbləşmişdim. Necə? Həm elə bir ki, imkansızlıq olmuyor. Yox, siz müraciətə nə imkan lazım ki? Müraciətimdən də ki, elə bir oradan çıxdım. Çıxdım, yəni ki... Bir dəqiqə, xayiş edirəm, nə olar? Yerdə danışmayaq, bir dəqiqə. Elə bir ki, oradan çıxdım, o... Yox, Mübariz bəy, mən başa düşdüm, siz kontuziya aldınız. Müraciət eləməmişim. Niyə müraciət eləmədiniz? Mübariz bəy, getməmişsiniz, istəməmişsiniz. Xeyr, deməmişim. Getməsiniz, bəlkə istəyir, rüşvət istəyiblər, nə istəyiblər? Yox, yalan deyərəm. Yalan deyər, siz getməmişsiniz. Bəli, bəli. Yaxşı, həyat yoldaşınız işləyirmi? Xeyr, işləmir. Heç vaxt işləmir? Yox. Bəs necə dolanmışsınız bu illər əzində? Nə bilim, elə dolanışıqa başım, gündəlik nə çörək pulu tutdu orada. Nə işləmişsiniz? Meyvə tərəvəzlə məşğul orada. Aha, yəni satırsınız onları. Elə bir ki, orada işləyir o meyvə tərəvəz olan yerdə. Yox, birisi deyəcədir, baxın, mən bayaqda dedim ki, Mübariz müəllim, bax, burada heç kim, heç kimi qınamır. Sadəcə olaraq, yəni siz özünüz getmirsinizsə, özünüz maraqlanmırsınızsa, başa düşürsünüz, yəni ki, mən bilsəm ki, mənim haradansa 50 mat gəlirim var və mən bunun ömrümün sonuna can alacam. Mən gedəcəm, nələrsə eləyib, əziyyətimi çəkəcəm. Bilirsiniz nətər, o ailə quranından sonra istədim ki, onun üstünə düşüm. Siz özünüz bilirsiniz ki, bir gün işdən qalmaq nə deməkdir? Yəni ki, get, gəl, o sənətin dalınca, bu sənətin dalınca. Adicə məsəl üçün, mən evim yox, maşınım yox. Yaxşı, Mübariz bəy, indi siz gəldiniz bura, bir dəqiqə. İndi siz bura gəldiniz. Siz dediniz ki, sosial yardım istəyirsiniz, elə deyilmi? Az təminatlı ailə kimi. Yaxşı, indi yenə sizə deyəcəklər ki, sənət toplamaq lazımdır, getmək gəlməsi, nə deyəcəksiniz? Yəni ki, yenə gedib gələ bilmirəm. Onda ya bax ki, imkan olaraq pul düzəldim ki, gedim də. Pulsuz nətər, yol pulu lazımdır ki. Bir nəfər xanım iştirak edir, Zəkiyə xanım. Zəkiyə xanım əvvəlki verilişlərimizdə burada
vətəndaşdırıq. Ondan bəli. Sonra dəfələrlə gəlir. Bir dənə soruşun zəhmət olmasa. Neçə dəfə bizim təşkilata gəlir və ondan hansı sənədlər, neçə dəfə sənəd gətirib və hansı işlər görüb? Yəni özü burada Məlahət xanım dəstək gəlib. Biz bu dəqiqə bir neçədən böyük işlər hazırlamışıq. Mən bir şey demək istəyirəm ki, Zəkiyə xanım gəlmişdi, oğlu ilə problemi var idi və mən neçə dəfələrlə soruşuram ki, taleyələrin necə olur Ruslan bəydən? Ruslan bəy dedi ki, Zəkiyə xanımın işi gedir və o qədər sənəd toplamaq lazımdır. Doğrudur, bu biz belədir, artıq toplamışız. Zəkiyə xanım toplayıbdır, sağ olsun. Aha. Yəni o xanım Allah sizdən razı olsun. O yaşda, o vəziyyətdə dəfələrlə məsələn sənədlər toplayıb, indi qalıb axırıncı bir dənə sənədi gözləyir, indi özü bilir. O sənəd alandan sonra artıq biz məhkəməyə müraciət edəcəyik. Təşkilat vətəndaşlara pulsuz yardım göstərir. Yəni hər bir şəxs ora müraciət edə bilər və sənədlərin alınmasında hər hansı bir problem varsa, bütün orada olan bütün məsləhətlər hamısı pulsuzdur. O cümlədən də mən sizə məsləhət görərdim ki, müraciət eləsin. O ki, qaldı qardaşın problemlə bağlı. Bilirsiniz, mən problemi başqa şeydə görürəm. Problem ondadır ki, Zümrüd xanım, dövlət orqanları əgər hamısı öz vəzifələrini səhləngərcəsindən yox, yəni ədalətlə, vicdanla yerinə yetirsələr, vətəndaşlar narazı qalmaz. Bəli, bəli. Əgər o şəxsə izah olunsa ki, nəyə görə 103 manatdır, 104 manatdır və yaxud 100 manatdır, o vətəndaş 103 manatla razılaşır. Müraciət edəcəksiniz Ruslan bəyə, o hüquq tərəfindən sizə izah eləyəcək, onun yanına gedəcəksiniz. Xahiş edirəm, fikirləşməyin ki və deməyin ki, necə bir getmək lazımdır, gəlmək lazımdır. Bu sizin xeyrinizdədirsə, xeyrinizdədirsə eləməlisiniz. Və Ruslan bəy, bir sual vermək istəyirəm. Necə ola bilər ki, bax Elmira xanıma, yəni ki, JEK-dən gəlməyiblər, baxmırlar, ev şəraitində yardım eləmək, yəni ki, necə eləmək olar? Qanun necə həll eləmək olar bunu? Bilirsiniz, xanım əgər çətin vəziyyətdə yaşayırsa, yeni mənzil məcəlləsinə əsasən müraciət eləməlidir yerli icra hakimiyyət orqanlara. Baxmırlar, heç kəs baxmır. Mənzil ya növbəsində dayanmalıdır, ya da ki, o ki qaldı vətəndaşın o növbə ərzində əgər növbəsinə hələ çox varsa vətəndaş müraciət edə bilər icra hakimiyyətinə və hər hansı təmir işlərinin aparılmasının bağlı. Xanım, amma burada bir şey də var, Ruslan bəy, çox üzr istəyirəm. Elmir xanım, siz yataqxanada qalırsınız da? Bəli. O yataqxana da dağılacaq yəqin ki, nə vaxtsa. Allaha bax, bilmirəm. Yaşa görə pensiyaya çıxdınız. 206 manat elədilər. 206 manat elədilər. Yəni vətəndaşların əgər onu qeyd etməsəm həm bayaqki məsələ ilə bağlı, demək vətəndaşların hüquqları var ki, əgər hər hansı bir təyin olunmuş pensiya məbləğinə razı deyillərsə, onlar müraciət edə bilər pensiyanın hesablanması qaydasına. Yəni artırıla bilər pensiya. Yəni artırılması ilə bağlı, yəni təkrar baxıla bilər o üzərində, amma açıqlama ala bilər ki, yəni pensiya hansı məbləğ. Əgər vətəndaşa az hesablanırsa, o açıqlama verilməlidir ki, nəyə əsasında nə qədər hesablanır. O ki qaldı Elmirə xanımla bağlı yenə qeyd etmək istəyirəm ki, xanım müraciət edə bilər icra hakimiyyətinə. Növbəyə dayanıbdır. Efir vasitəsilə biz ümid edirik ki, yəqin ki, dövlət məmurları xanımın vəziyyətini görüb hər hansı bir kömək edir. Mən bir şey demək istəyirəm. Heç bir insan, ümumiyyətlə, mən düşünürəm ki, əgər özü bir şey qazana bilirsə, heç vaxt gəlib bu verilişdə, bax, qınayırsınız, hərinə qınayırsınız ki, niyə gəlirsən, niyə burada danışırsan. Amma özünə bir çarə tapa bilən insan heç vaxt gəlib burada müraciət eləməz. Elə də Elmirə xanım. Və bugünlük mən sizinlə sağ olaşıram, gələn görüşənədək. Sağ olun.